Günahlar mövcud olan nemətləri əldən alır, gələcək nemətlərin qarşısını kəsir. Əldəki gedir, gələn kəsilir. Həqiqətən Allahın neməti ona itaət etməklə əldə qalar. Əldən gedənlər isə yalnız ona itaət etməklə geri qayıdar. Allahın nemətinə qovuşmaq üçün ona itaət etməkdən başqa yolu yoxdur. Allah hər şey üçün bir səbəb yaratmışdır. Bir şeyin əldə edilməsinin bir səbəbi, onun əldən getməsinin də ayrı bir səbəbi vardır. Uca Allah onun nemətlərinin qazanılması üçün özünə itaət etməyi səbəb etmişdir. Nemətinin kəsilməsinin və ya itirilməsinin səbəbi isə ona itaətsizlikdir, günahlardır. Əgər Allah öz bəndəsində nemətini qoruyub saxlamaq istəsə, onu özünə itaət etməyə gətirər. Qəribəsi budur ki, bəndə bu halı həm özündə, həm də başqalarında görür, müşahidə edir. Allaha qarşı günah işlətməklə nemətlərin yox olduğunu bilir, ancaq Allaha qarşı günah işlətməyə hələ də davam edir. Sanki o bunda istisnadır. Başqalarının başına gələnlər ona aid deyil. Sanki onun neməti nə edir etsin, kəsilməzdir, həmişə gələndir.